dövlətin sosial siyasətini həyata keçirən qurumlar, o cümlədən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tam məsuliyyətini dərk etmir. Mənə belə gəlir ki, onlar insandan daha çox tam olaraq başqa məsələləri düşünürlər. Bəlkə də onlar insan faktorunu, sosial faktoru yox, daha çox özlərinin daha yaxşı məmur olmasını və kiminsə önündə daha yaxşı görünməsini saxlamaq cəhdi həyata keçirirlər sanki. Mən onların bu siyasətinin açıqcası deyim, nəinki bəyənmirəm, hətta bunu ziyanlı sayıram. Çünki həlli mümkün olan insanların narazılığını aşağı sala bilən addımları və siyasəti də imkan ola-ola həyata keçirmirlər. Haqlı olaraq narazılıqlar yaranır. Onlar bunu bağlayır şəffaflığa, düzlüyə, tapşırığa. Amma özləri o şəffaflıq dediyi, düzlük dediyi, korrupsiyadan və rüşvətdən kənar dediyi fəaliyyəti həyata keçirən zaman çox ciddi qanunsuzluğa və insanların sosial cəhətdən incidilməsinə rəvac verirlər və mənə hərdən bilə gələr ki, bunu sanki qəsdən edirlər. Axı, elə bir məsələ var ki, o məsələ həll oluna biləndir və haqlı görünür, haqlıdır. Bununla bağlı ciddi araşdırma aparmaq lazımdır.